Salam, akşamınız xeyir olsun. Gördüğünüz bu ərazi Cəlilabad rayon Uzundəbə kənd ərazisidir. Heydər Əliyev adına prospekt. Burada işıqsızlıqdan qəza nəqliyyat hadisəsi baş verərsə, demək olar ki, o adam kim olsa Benavanın kanı batdı getdi. Burada görüntü demək olar yoxdur. Hardasan ay Ramil müəllim? Hardasan ay Ramil müəllim? Ramil müəllim qaranlığa qalıb prospekt. Görürsən də. Cəlilabad rayon icra başçısı hörmətli Rafi müəllim Cəllov deməli olar ki, buraya işıq çəkdirib. Buranın işçiləri isə bu işığın bərpası barəsində demək olar heç bir şey maraqlanmırlar, heç bir şey eləmirlər. Buyurun, baxın. Qaranlığa qərq olub. Uzuntepe ərazisi qaranlığa qərq olub. Bəli. Ərazi nümayəndəsi hara baxır? Bələdiyyə hara baxır? Gül kimi iş görülüb burada. Ev iş qaranlığa qalmışıq. Hər gündə bir qəza olur burada. Hər gün. Bax, bu işıqsızlığa görə, işığın yanmamasına görə avtoqəza hadisəsi baş verir.